Hər birinizi kanalımda salamlayıram. Kanalıma hoş geldiniz. Bugün sizinle qatları tel-tel açılan çox dadlı qatlama reseptini paylaşıram. Başlayaq hazırlama qaydasına. Əvvəl yoğurma qabına 600 gram un, üzərinə 2 yemək qaşığı manlı yarması əlavə etmişdim. Gözündən yayınıb videoya düşməyibdi. İçərisinə 2 yemək qaşığı şəkər tozu, yarım çay qaşığı duz əlavə edib qarışdırıram. Üzərinə 400 ml qaynar su əlavə edib yumşaq bir xəmir hazırlayıram. Qaynar su ilə yoğurduğuna görə əvvəl qaşıqla, sonra da əlimlə yoğururam. Hazır olan xəmirin üzərini örtüb 20 dəqiqə qədər gözləyirəm. 20 dəqiqə keçdikdən sonra xəmiri süfrənin üzərində 100 gramlıq gündələrə ayırıram. Ayırdığım gündələri yumurlayıb taxtanın üzərinə düzüb, üzərlərini streçlə örtürəm. Gündələrdən bir dənəsini götürüb süfrənin üzərində kiçik dairələrə yayıram, nişastayı əlavə edərək. Yaydığım gündəni boş qaba yerləşdirib, üzərinə biraz kərə yağı, biraz da nişasta səpirəm. Digər gündələrdə yayıb, bu gündənin üzərinə yerləşdirirəm. Bütün kündələr yayıb, yağlayıb yığdım. İndi başlayıram. Süfrənin üzərində açıram tək-tək. Yağlı yuxadan bir dənəsini süfrənin üzərində bacardığım qədər açıb 4 qat qatlayıram. Birinci xəmir hazır oldu. Hələlik bir kənara qoyub, ikinci yuxanı başlayıram açmağa. İkinci yuxanı da açdıqdan sonra əvvəl hazırladığımı bu yuxanın içərisinə yerləşdirib 4 qat qatlayıram və digər kündələrdə eyni bu qayda ilə təkrarlayıram. Hər qatlamada 2 kündədən istifadə edirəm. Bu şəkildə 6 ədəd qatlama alınır. Xəmirlərin hamısını yayıb hazırladıqdan sonra ilk hazırladığım xəmiri süfrənin üzərində bacardığım qədər yayıram. Sonra da qızğın tavanın içərisində qızardıram. Ocağın sürəti asta olmalıdır. Bişirərkən hər üzünü 2-3 dəfə çevirərək qızartmaq lazımdır ki, içərisi yaxşı bişsin. Bu şəkildə bütün qatlamaları hazırladım. Üzərinə zövqə görə bal, şəkər tozu, şəkər pudrası səpə bilərsiniz. Mən şəkər pudrası ilə süfrəyə verdim. Bugünkü videom bu qədər. Əgər bəyəndinizsə, bəyən düyməsindən basmağı, kanalıma dəstək olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.